Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri və Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi arasında qarşılıqlı əməkdaşlığa dair memorandumun tərkib hissəsi kimi yaşlı könüllülər layihəsinə start verilib. Layihə çərçivəsində Nazirliyin sosial xidmət müəssisələrində yaşayan pensiyaçıların bir qismi könüllülük fəaliyyətinə cəlb olunub. Könüllülüyün yaşı yoxdur. Yaşlı könüllülər asan xidmət mərkəzlərində bu şüarla fəaliyyətə başlayıb. Layihə sosial xidmət müəssisələrində yaşayan pensiyaçıların cəmiyyətə inteqrasiyasını nəzərdə tutur. Onların daha çox qayğıya və daha çox himayəyə ehtiyacları var və biz hesab edirik ki, onların məhz aktiv həyata qayıdışı, öz qazandıqları təcrübəni bölüşmələri həm gənc nəslə faydalıdır, həm də cəmiyyətimizə bir mesajdır ki, bu insanlar cəmiyyətə yenə də faydalıdır və onların əmək qabiliyyəti yüksək səviyyədədir və onlardan bəhrələnmək heç vaxt gec deyil. 2 və 5 saylasan xidmət mərkəzlərində reallaşdırılan layihədə 10 ahıl könüllü fəaliyyət göstərir ki, onlara da konkret tapşırıqlar verilib. Onlar proseslərə qoşulacaqlar, uşaq oyunu sahəsində uşaqların qeydiyyatı alınması, onlara nəzarət, vətəndaş axınının yönləndirilməsi, vətəndaşlarımızın müxtəlif müraciətlərlə bağlı müxtəlif bölmələrə yönləndirilməsi işində digər könüllülərimizlə birgə çalışacaqlar. Gələcəkdə digər sosial təminat evlərində yaşayan təqaüdçülərimiz də bu layihəyə qoşula biləcəklər. Böyük həyat və iş təcrübəsinə malik yaşlı könüllülər vəzifələrini yerinə yetirmək üçün heç bir əziyyət çəkmədiklərini bildirir. Bu fəaliyyətləri onlara dinclik gətirir. Bəli, istirahət edirəm burada. Gəlirik buraya, buranın rəhbərliyi də çox bizi yaxşı qarşılayır. Necə lazımdır bizə hörmət, izzət. Mən daha söz tapa bilmirəm. Hələ bilirəm ki, mən göylərdəyəm. Demək olar ki, çox mehriban kollektivdir burada. Mənim çox xoşuma gəldi. Düzdür, bizi bir aylıq getiriblər bura. Amma mən çox arzu eləyərdim ki, bu kollektivin içində mən bir il işləyim. Buradakı fəaliyyətin gəlib gedənlərdən məsəl üçün sorğu götürürük ki, xidmətdən razı qaldınız, hansı xidmətlər elədilər sizə. Ona görə də biz onları hamısını qeyd eləyirik. Gələnlər də çox razıdırlar, məmuniyyətlə hamısını təşəkkür edib gedirlər. Gələcəkdə layihənin əhatə dairəsinin daha da genişləndirilməsi nəzərdə tutulur. Araz Xan, İlham Abbasov, Carçı.